Capşuruk numara 3, CF'de 9. Tenlileri halledin. Birinci bentten başlayalım. A bendinden başlayalım. 3x değil 6 beraber bölünsün. Geçiyorum buraya. 3x üsteğel 6 bölünsün x kare çık 4 beraberdi. X üsteğel 1 bölünsün x çık 2. Sol tarafdaki kəsrin məxrəci x kare çık 4'də x çık 2 və x üsteğel 2 var. Onun açılı ayrıq vurğulara 3x üsteğel 6 qalsın x çık 2 x üsteğel 2 beraber de x üsteğel 1 bölünsün x çıx 2. X çıx 2 burada da var, burada da ixtisar olur. Qalır bir dəfəlik kəsri çarpazı vurub tənasibli xassəsinə görə alırıq ki 3x üsteğel 6 burada 1'dir, beraber de x üsteğel 1 vurursun x üsteğel 2. İlər x kvadratı üsteğel 2 x üsteğel x üsteğel 2 burada sadeleştirsek buranı x kvadratı burada 3x'di bu 3x'dan gelir beraber de 2 ne keçirsek buranın kalır 4 onda buradan da x beraber de plus minus 2'ye. Bir şey burada yerinə nəzərə almaq lazımdır ki, kəsrin məxrəci 0 ola bilməz. Ona görə də yoxlamaq lazımdır ki, bu qiymətlər kəsri əgər məxrəcini 0-a çevirirsə, onda bu tənliyin kökü olmayacaq. 2 qiyməti tənliyi 0-a çevirir. 2 olsa burada çevirir mənfi 2 de çevirir onda bu tənliyin həlli yoxdur. Yani burada boş çoxluq. Baxaq başqa digər variantla məsələn D bəndinə baxaq. Köçürdürəm məsələn misalı. X çıx 4 bölünsün x kvadratı çıx 3 x çıx 54 bərabərdir 2 bölünsün x kvadratı çıx 12 x üstəyər 27. Bu kəsrlərin məxrəcləri görür ki kvadrat tənliyidir. Ya bunları vurğulara ayıraq. Onda məsələnin misalları həll etməyimiz asanlaşacaq. Yəni bunları əgər çarpazı üsulla tənasib xassəsinə görə vuranda böyük bir hədlər alınır. Amma bunun asan yolu vurğulara ayırmaqla daha rahat olacaq. Surəti saxlayırıq x çıx 4. Məxrəcdə x bu kvadrat tənliyi V teoreminə görə baxsaq kökləri doqquzla altıdır. Doqquz üstəgəl doqquz çıx altı deməli doqquzla mənfi 6'dır. 9 çıx 6 3 mənfi 3 və 9 vur mənfi 6 54. Onda burada yaza bilərik ki x çıx 9 x üstə gəl 6 bərabərdir.
Sağ taraftadır. Burada ise yine görüküm bu tenliğinde Viyet terimine göre köşeleri yine 9 ile 3'te. 9 ile 3. X çıkılsın 9. X çıkılsın 3. 9 üstte gel 3 menfi 12 9 vur 3 27. Buradan her iki tarafta sorun bu gör 9 x 9 var. Bunlar x olacak. Onda kalır. X 4 bölünsün. X 4 bölünsün. X üstte gel 6 beraber de 2 bölünsün. X 3. Buradan da indi tenasüp klasesine göre vurup açıram bir defelik. X kvadratı çıx 3 x çıx 4 x üstte gel 12 beraberdi 2 x üstte gel 12. Ve bunlar keçirdik bu tarafa. X kvadratı menfi 7. Buna keçirsen de bana çıx 9 x 12'ler ise gelir kalır beraber sıfıra. Buradan x çıkılsın 9 beraber sıfıra. X beraber de 0, x beraber de 9. Ve bu kıymetleri aldığımız köşeleri yine de yokluğa göre bu kəsrin məxrəcini sıfıra çevirir ya yok. Buradan baksa 9 sıfıra çevirir. Ama sıfır yok. Demek ki bu tenliğin köşeyi ancak sıfırdı. Bu tenliğin köşeyi ancak sıfırdı. 9 köşüne ait değildi. Çünkü 9'da mesele sıfıra beraber olur. Onda manası olmur.